Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə arıcı coşqun ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Rusiya Ukraynaya hücum ilə Qarabağ məsələsini gündəlikdən çıxara bildi. O, bunun üçün ilk növbədə Ukraynanın şərq və cənub hissələrini işğal edə bildi. Kırımdan şimala doğru Hersonun ələ keçirilməsiylə Kırım Rusiyanın daxili ərazisinə düşdü. İkincisi, Rusiya Ukraynanı Qaradəniz ölkəsi olmaqdan məhrum etdi ki, son qala Odessa yaxın günlərdə işğala məruz qalacaq. Odessanın düşməsiylə Rusiya Dnepr-Yanı bölgəni də birləşdirmiş olacaq. Üçüncü hədəf, parçalanmış Ukraynanın Avropa Birliyi və NATO təşkilatlarının üzvlüyünün ləğvidir. Nail olmaqla qalmadı, müharibədən dərhal sonra Ukrayna ilə hakimiyyət arasında daxili müharibə ehtimalını hesablanıb. Bunlar konkret nəticələrdir. Bəs digər tərəfin əlində nə var? Müharibəni uzatmaqla geri dönüş yaratmaq, sülhə nail olmaq. Hazırda İstanbuldan müsbət səslər eşidilməkdədir. Avropanın enerji böhranı ilə dünyanın taxıl böhranı Rusiyanın gücünü artırır. Qərb isə indiki halda müharibə xəritəsini başqa zonaya köçürməklə revanşa hazırlaşacaq kimi görünür. Ermənistanın baş prokuroru Artur Davutyan müvəqqət olaraq Rusiyanın nəzarətində qalan Azərbaycan Respublikası ərazisinə gəlib. Erməni əşirlərinin yaydığı məlumata görə Davutyan Azərbaycan ordusunun 44 günlük 2-ci Qarabağ savaşındakı zəfərindən sonra da Rusiya sülh məramlılarının qucağında bəslənən separatçı terrorçu erməni rejimi törtöküntülərinin başçısı Arayık Artunyanla görüşüb. Qondarma rejimin qanunsuz baş prokuror Qurgen Nersisyanın da iştirak etdiyi görüşdə Ermənistanla separatçı qurumun müvafiq qurumları arasındakı əməkdaşlıqdan bəhs edilib. Qeyd edək ki, bu çıxalçı ölkə baş prokurorunun 2020-ci ilin 10 noyabrlarından bəri Azərbaycan dövlətinin icazəsi olmadan Qarabağ artıq 3-cü gəlişidir. Azərbaycan dövlət başçısının dəfələrlə xəbərdarlığına rəğmən Rusiya hərbi kontingentinin yaratdığı şərait nəticəsində Ermənistanın güc strukturları rəhbərləri və digər nazir və rəhbər məmurları Laçın dəhlizindən keçərək Xan kəndinə gəlməkdə davam edirlər. Əvvəla onu deyim ki, Ermənistandakı hadisələrin hədsiz dərəcədə gərginləşməsinin əsas fundamental səbəbi 22 may tarixindəki Brüssel görüşünün nəticələri ilə bağlıdır. Bu sözləri Yeni Sabah Azad açıqlamasında siyasi şərhçi Ceyhun Əhmədli deyib. Politoloq ötən gün Ermənistanda baş verən etiraz aksiyalarından söz açıb. Xatırladaq ki, dünən İravanda baş tutan aksiyalarda 60 nəfər xəsarət alıb, bunlardan 39-u hüquq mühafizə orqanlarının əməkdaşlarıdır. Öz növbəsində Ceyhun Əhmədli vurğulayıb. Ümumiyyətlə, Ermənistan müxalifətinin 10 noyabr şərəfi bəyanatından bu yana olan fəaliyyətinə nəzər salsaq, görərik ki, Qərbin vasitəçiliyi nə vaxt ön plana çıxırsa, revanşi siyasi dairələr və müxalif həmin vaxt küçələrə axışaraq müxtəlif aksiyalar təşkil edir. Hətta bəzi hallarda təxribatlara yol verirlər. Həmçinin ötən müddət ərzində Qərbin vasitəçiliyi missiyasının ön plana çıxdığı vaxtlarda biz sərhəddə və eyni zamanda Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Qarabağın dağlığı səsində müxtəlif təxribatçı addımların şahidi olmuşuq. Yəni, Ermənistan müxalifətinin belə fəallaşması və Ermənistanda mitinglərin geniş fürsət alması birbaşa 22 bay Brüssel görüşü ilə əlaqələrdir. Xatırlatmaq istərdim ki, 7 aprel tarixində keçirilən Brüssel danışıqlarından sonra da Ermənistanda analoji vəziyyət hökm sürürdü. Həmin vaxtda Ermənistanda Qarabağ klanı və digər revanşist dairələr etiraz aksiyaları təşkil edirdilər. Siyasi analitik əlavə edib.
Onu da vurğulamaq lazımdır ki, sonuncu Brüssel görüşü çox effektiv nəticələr doğurdu. Gələcəkdə sərhədlərin təyin olunması və yekun sülh sazişinin imzalanması baxımından bu çox mühüm bir məsələdir. Bildiyiniz kimi ilk dəfə sərhədlərin təyin olunması təklifi 26 noyabr 2021-ci il Soçi görüşündən sonra Rusiyadan gəlmişdi, amma elə oldu ki, erməni təxribatları buna imkan vermədi və dekabrın sonuna kimi bu proses məntiqi sonluqla yekunlaşmadı. Biz Rusiyanın bu yöndə nəticə yönümlü fəaliyyət göstərmədiyinin də şahid olduq. İlk təşəbbüs onlardan gəlsə də, Rusiya bu missiyanı yerinə yetirə bilmədi. Məhz sərhəd komissiyalarının icrası ilə bağlı, Qərbin daha effektiv iş aparması təbii olaraq Moskvada narahatlıqla qarşılandı. Ona görə də mən hesab edirəm ki, 7 aprel və 22 may Brüssel görüşlərindən sonra müxalifətin bu cür fəallaşmasına səbəb Rusiyadakı bəlli siyasi dairələrin direktivləri və göstərişlər əsasında baş verə bilər. Bu da istisna deyil. Qarabağ münaqişəsi başlayandan özünü Azərbaycanın qatı düşməni kimi təsdiq edən Rusiya Federasiyası Dövlət Dumasının deputatı, MDB məsələləri üzrə sədr müavini Konstantin Zatulin iyunun 1-dən 4-ədək Ermənistanda səfərdə olub. Zatulinin səfəri ilə bağlı məlumatda deyilir ki, səfərin məqsədi mövcud ictimai siyasi vəziyyət və Dağlıq Qarabağ münaqişəsinin həlli prosesi ilə bağlı tanış olmaq olub. Amma 4 günlük səfəri zamanı Zatulin təkcə Ermənistan rəsmiləri ilə deyil, Qarabağ separatçıları ilə də görüşlər, müzakirələr aparıb. Məlumatda bildirilib ki, Konstantin Zatulin Dağlıq Qarabağ Respublikasının bütün keçmiş prezidentləri Robert Köçəryan, Arkadi Kukasyan, Bako Sakyanla görüşüb. Eləcə də deputatın Dağlıq Qarabağ Respublikasının hazırki prezidenti Aray Kartunyan, Rusiyanın Qarabağdakı Sülməramı kontingentinin komandiri general-mayor Andrey Volkov və Dağlıq Qarabağın Rus icmasının rəhbəri Aleksandr Bordovla da danışdığı bildirilib. Zatulin səfərini və görüşlərini şərh edən təhlükəsi məsələləri üzrə ekspert İlham İsmail bildirir ki, Ukraynada müharibənin qızğın çağında Zatulinin İrəvana səyahəti həvəskar tamaşar ola bilməz. Onun sözlərinə görə Kreml Ukraynadakı qondarma xüsusi əməliyyatı ilə məşğul olsa da, Qarabağı da diqqətdən kənarda qoymur. Ermənistanda etiraz küçə nümayişləri hələ də gözlənilən nəticəni vermədiyindən Moskva oyuna yağ tökmək və gərginliyin növbəti dəfə artmasına nail olmaq üçün öz emissarlarından birini İrəvana göndərmək qərarına gəlib deyə ekspert vurğulayıb. Ekspert səfərlə bağlı xüsusi vurğulanan məqamlara diqqət çəkib. Bəs niyə məhz Dağlıq Qarabağ Respublikasının keçmiş və indiki prezidentləri ilə? Əgər Rusiyalı deputat həqiqətən də Ermənistandakı ictimai siyasi vəziyyətlə tanış olmaq istəyirdisə, hansı məqsədlə Dağlıq Qarabağ liderləri ilə görüşür? Zatulin İrəvanla maraqlanmır, Qarabağ separatçılarına yenidən sevgi elan etmək üçün yoldan çıxarır. Üstəlik, Rusiya hərbi kontingentinin komandir və bədnam Rus icmasının rəhbəri ilə görüşlər Zatulin səfərinin qovunluğundan danışır və yəqin ki, tezliklə Xankəndidə əks səda verəcək. Rusiyanın növbəti təxribatının birbaşa Xankəndi ilə bağlı olması ehtimalı daha da çoxdur. İlham İsmailin fikrincə, Zatulin separatçıların keçmiş rəhbərlərlə birlikdə Xankəndində yeni təxribatları hazırlamaq niyyətində ola bilər. İlk növbədə Qarabağ separatçılarının ikinci Qarabağ müharibəsi başa çatdıqdan sonra da təkrar etdikləri Rusiyaya müraciətini gözlətmək olar. Ruslar öz vətənləri uğrunda döyüşürlər, amma Ukraynalıların kimlər üçün döyüşdüyü məlum deyil. Bu sözləri Yeni Sabah açıqlamasında sabiq diktat Azərbaycan Sosial Demokrat Partiyasının sədri Araz Əlizadə deyib. O, 100 gündən çoxdur ki, davam edən Rusiya-Ukrayna müharibəsində bütün siyasi və iqtisadi təzyiqlərə baxmayaraq, Rusiyanın addım və addım irəliləməsinin səbəblərini şərh edib. Müxalifətçi tarixdən də sitat gətirib.
Dünəni bilməyənin sabahı olmur. Adolf Hitler SSR-yə qarşı hücum edəndə ona 28 ölkə dəstək vermişdi. Nəticədə nə oldu? Hitler məğlub oldu. Burada məsələ sayda deyil, bacarıq, keyfiyyət və ruh yüksəkliyindədir. Ruslar öz vətənləri üçün döyüşürlər. Amma Ukraynalıların kimlər üçün döyüşdüyü məlum deyil. Çünki Ukraynalılara bu müharibə lazım deyil. Bu, Ukraynada hakimiyyətdə olan bir ovuc faşistlərə lazımdır ki, ABŞ onları salıb ortaya və faşistlərin əli ilə rusları qırmaq istəyir. Buna görə də onlar qaynıb gəlməyəcəklər. Nə qədər silah göstərirlərsə göndərsinlər, əsas odur o silahdan istifadə etməyi bacarmaq lazımdır. Putinin ölməsi barəsində ortaya atılan şayələrə isə Əstib sədri belə cavab verib. Bilirsiniz, Rusiyada Boris Yeltsinin dövründə müxalifət oturub danışırdı. Onlar demişdilər ki, Yeltsin ölür. O zaman Yevreski demişdi ki, siz gözləyin, o ki, qaldı Putinə nə qədər istəyirlər desinlər. Putin sağ-salamatdır, gümrahdır və öz fəaliyyətini davam etdirir. Bunu qəbul etməliyik ki, Rusiya bu müharibədə qalib gələcək və qoyduğu şərtləri yerinə yetirəcək. Onlar Ukraynanın nasistlərdən təmizləyəcək, Ukrayna hakimiyyəti onlardan azad olacaq və delimitrasiya keçiriləcək. Ərazilərin sonraki taleyinə gəldikdə, o desin ki, Odessa və Mikolayevə qədər olan əraziləri tutsunlar. Amma Rusiya qarşısına belə bir məqsəd qoymayıb ki, Ukraynanı dənizlərdən məhrum etsin. Ukraynada hakimiyyət dəyişəndən sonra hansı ərazilər Rusiyanın nəzarətində qalacaq, hansıları Ukrayna idarə edəcək? Bunlar sonra biləcək deyə Araz Əlizadə fikrini yekunlaşdırıb.